Daxili İşlər Nazirliyinin Respublika Hospitalının Uroloji Şöbəsində distansion litotripsiya mərkəzimiz, gördüyünüz mərkəz, 2015-ci ilin mart ayından fəaliyyətə başlayıb. Mərkəzimizdə quraşdırılan cihaz Almaniyanın Dornier firmasının cihazıdır. Distansion litotripsiya cihazı adlanır. Yəni, o deməkdir ki, məsafədən müdaxiləsiz insan orqanizminə müdaxilə etmədən daşların qırılması. Bu cihazda ən son model cihazdır. Həm daşlar, böyrək daşları rengin kontrolla, yəni rengin müşahidəti ilə, həm də ultrasəs müşahidəti ilə əməliyyatları icra edirik. 2 sm kimi daşlar bu böyrəkdir, yollarında 2 sm kimi daşlar bu cihazla daş qırılması tibbi cəhətdən göstərişdir. Daşların bəziləri stentsiz qırılır, bəzilərinə stent qoyuruq ki, daha çox böyrəklərdə virus verməsin, böyrəklərdə sancı şəkildə ağrılar verməsin, stent deyilər, o da endoskopik yolla qoyulur. Bu cihaz quraşdırılandan sonra 2015-ci ilin mart ayının 15-dən 300-ə yaxın xəstədə əməliyyat icra eləmişik, müdaxiləsiz. Əməliyyatlar 95-98% anesteziyasız aparılır. Bu xəstələrin içində indiyə kimi elə bir fəsad olmayıb. Bütün xəstələrdə yüksək əməliyyat 2 seans aparılır. Bəzən olur 3 seans aparılır 10 gündən, 15 gündən. Və əksər xəstələrdə elə əməliyyat 1 seans. Təkcə Daxili İşlər Nazirliyinin əməkdaşları yox. Bütün hospitalımıza, klinikamıza müraciət edən bütün mülki şəxslərdə bu əməliyyat icra olunur.